istəyirəm ki, bugünkü tədbirimizin qonaqları Tulpa rayon Fənəliyar kənd uşaq musiqi məktəbinin kollektividir. Başda məktəbin direktoru Nazim müəllim olmaqla hər birinizə xoş gəlmisiniz deyirəm. Öz adımla bütün kollektiv adına sizlərə xoş gəlmisiniz deyirəm. Çox sağ olun ki, öz dəyərli vaxtınızı ayırıb bizlə bərabər bugünkü bu tədbirdə iştirak edirsiniz. Qeyd edim ki, bugünkü tədbirimiz Ulu Öndər Heydər Əliyevin anadan olmasının 101-ci il dönümü, o cümlədən Muxtar Respublikanın yaranmasının 100 illiyi ilə əlaqədardır. Artıq biz bu kollektivlə ikinci dəfədir görüşürük. İnşallah bundan sonra da görüşlərimiz davam eləyər. Mən bugün təşkil olunmuş konsert proqramında hər birinizə xoş istirahətlər arzulayıram. Sağ olun, bir daha xoş gəlmişsiniz. Sağ olun. Sağ olun. Sağ olun. Teyvaz kənd tam orta məktəbində Azərbaycan Respublikasının milli lideri Heydər Əliyevin anadan olmasının 101-ci il dönümü və Naxçıvan Muxtar Respublikasının 100 illiyinə həsr olunmuş konsertimizə xoş gəlmişsiniz. Konsertimizə başlamazdan əvvəl şəhidlərimizin və Ulu Öndər Heydər Əliyevin əziz xatirəsini bir dəqiqə sükutla yad edək. Thank you.
Thank you.
sazda 4-cü sinif şagirdi Əliyev Əziz, 3-cü sinif şagirdi Gülmazadə Çinarə. Qarmonda 3-cü sinif şagirdi Quliyev Natiq, Nağarada müşayiət edir Quliyev Mətin.
çox çalğı alətləri ansamblı. Çıxış edir məşrəbin yallı qrupu. Müşayiət edir xalq sağı ayətləri ansamblı.